Salam dostlar, bir narahatçılığımızı sizinle bölüşmek istəyirik ve dövlət hakimiyyəti orqanlarını, xüsusilə də güc strukturlarını, Daxilişlər Nazirliyini DTX-ya burada müraciət edirik ki, Arzu Sayadoğlunun aqibəti ilə bağlı rəsmi məlumat versinlər. Biz bilmirik hansı orqan, hansı struktur bölmə, jurnalist, ictimai fəal, hakimiyyətin tənqidçilərindən olan bu şəxsi uğurlayıb, aparıb, bunu bilmirik. Yalnız məlumat bundan ibarətdir ki, bir neçə gün öncə Arzu Bəy Azad Söz kanalında Tural Sadıqlı ilə eyni efiri bölüşüblər və Arzu Bəy Bakı şəhərindən qoşulub, səhv tənqidlərini irəli sürüb hakimiyyətin ünvanına və insanları dinç müqavimətə, kütləvi tədbirlərə, sərbəst toplaşmaya, yığıncaqlara səsləyibdir. Bundan sonra Arzu bəydən heç bir xəbər yoxdur. Onun yaxınları, ailə üzvləri, həmkarları, dostları, biz hüquq müdafiəçiləri narahatıq və adam axtarırıq. Amma yəqinlik var ki, əlbəttə əvvəlki təcrübələrdən çıxış edərək söyləyir ki, şəxsi oğurlayıblar. Hökumət orqanları ya dediyimiz kimi Daxilişlər Nazirliyi, polis, onun hansısa struktur bölməsidir, ya da ki DTX-nın hansısa əməkdaşları. Yəni bu iki qurumdan biri adamı oğurlayıb, aqibəti bəlli deyil. Hətta biz narahatıq ki, indi Arzu bəy işgəncə altında ola bilir. Onun ləyaqətinin alçaldılması, pis rəftərə məruz qalması mümkünlüyü var. Yəni Azərbaycan gerçəkliyində təcrübəsində bu kimi hallar artıq tamamilə adi bir xarakter daşıyır və çox təəssüf ki, Daxilişlər Nazirliyi bununla bağlı verilmiş jurnalist sorğularına etinasız yanaşır, hələ ki bir rəsmi məlumat yoxdur, ən azı bizə daxil olmayıb və buradan həm xahiş edirik, həm də tələb edirik ki, jurnalist, ictimai fəal, tənqidçi Arzu Sayadoğlunun harada saxlanması barədə cəmiyyətə narahat olan şəxslərə məlumat versinlər, mediaya rəsmi məlumat versinlər. Və yəqin ki, məlumat bundan ibarət olacaq ki, ya Arzu bəy növbəsi iddiam var, narkotik vasitələrin qanunsuz dövriyyəsi üzrə iddiam olunacaq, narkobaron çıxacaq. Yəqin, ya da ki, başqa daha ağır və yaxud xüsusilə ağır bir iddiam irəli sürəcəklər. Hər halda bu son 3-4 gün ərzində, səhv bilmirəmsə, 3 gündür ki, adamdan xəbər ətər yoxdur. Hüquqi torbanı tərtib etməklə, şər torbasını tərtib etməklə məşğuldurlar. Və belə məsələnin uzun çəkməsi bizdə şübhələr doğurur ki, ola bilsin ki, Arzu bəy hansısa sənədlərə, dırnaqarası etiraf edici sənədlərə və s. imza atmır, onun iradəsini sındıra bilmirlər və s. Hər halda bunlar təbii ki, demək ki, fərziyələrdir, hansı ki, şübhələrdir, əsaslı şübhələrdir. Azərbaycan təcrübəsində bu kimi hallar gündəlik baş verir. Məxləs növbəti siyasi səbəblərdən insan oğurluğu baş verir. Bakı şəhərindən adamı oğurlayıblar. Dövlət hakimiyyəti orqanları oğurlayıb, ya polis, ya DTX əməkdaşları oğurlayıb, adamdan xəbər ətər yoxdur.